Bu gördüyünüz məxluqat, şey, bu gördüyünüz mələk kimi xanım, mənim prodüserim. Mənim prodüserim deyil, radio. Şəxsi prodüserim. Mənim həmkarım, partnyorum, sonra naparnikim deyək. Naparnikim desək daha yaxşı olar, biz sənin partnyor deyilik. Axşamınız xeyirli olsun, dəyərli düzgün söhbət dinləyiciləri. Studiyada mən Şəhriyar Nadir. Mən demirəm, qorxuram sizdən, valla. Yox, qorxmayın, deyil, valla deyil. Biz sizi əyləndirəcəyik. Masaj zad olmayacaq, amma olar gedim, yeməyəm, buyurun. Hər vaxtınız xeyirli olsun, dəyərli dostlar. Mən Şəhriyar Nadir, xoş gördüyünüz. Dəyərli dostlar, bilirsiniz ki, mən radioda çalışıram. İlk dəfə 2016-cı ildə işlədim. Sonra bir müddət radiodan uzaqda qaldım. Çox yaxında da sezon finalına çıxacağım. Amma fikirləşdim ki, sezon finalına çıxmamışdan qabaq. Sizlər üçün radioda iş prosesi necə gedir, verilişi necə aparıram, necə hazırlaşılır, onları göstərəcəm. Nəysə, çox uzatmıram, qardaşım, keçirik birbaşa iş prosesinə. Bizim mətbəximiz var, radioda verilişlər birinci orada hazırlanır, sonra gəlir studiyaya, bura qonaq otağıdır, mətbəx oradır, qonaq otağı buradır. Burada artıq sizlər üçün, yəni dinləyicilər üçün hazır şəkildə təqdim olur. Düzdürmürə? Yox, başı təqdim, kamera təqdim. Gedirik mətbəxə. Gözə. Burada copyright mahnı gedir. YouTube-da bilirsiniz, təhlükəlidir elə şeylər. Yəni, no copyright olmalıdır. Gün Kazımova mənə strike atmamış, heç çözdürdüm. Deməli, burada hazırlaşırıq. Burada, məsələn, də mövzular yazılır. Burada, nə bilim, mövzular çap olunur. Məlumatlar, filan, bəsməkan. Nəysə, uzun sözün qısası, bu gözəl xanım bizim... Mənim prodüserimdir. O, tez özü üçün ışıqları yandırır ki, ki, bu otağa girən kimi şeydir, nur saçır da. Bu gördüyünüz məxluqat, şey, bu gördüyünüz mələk kimi xanım, mənim prodüserim. Mənim prodüserim deyil, radioda. Şəxsi prodüserim. Verilişimizin prodüseridir. Hə. Mən olmasam, əlbəttə ki. Sən olmasan, ifil gedər, amar əvəz edə bilərsən, məsələn. Mənə əvəzliyəm olmaz. Amma bu çox belə rüşvətxor prodüserdir. Hə, düzdür. Nəyə görə? Həmişə işə gələndə deyir, mənə piçeyimdə, nə bilim, sonra konfet al, şikolat al. Korrupsiyaya bulaşmış bir insandır. Baxın, tanıyın cəmiyyətin... Yüz qarası. Nəysə, buranı göstərdik. Birazdan bizim efirimiz başlayacaq. Harasa 20 dəqiqədən sonra, aha. 20 dəqiqədən sonra siz mesajları bu xanıma göndərəcəksiniz. Filtr eləyəcək mesajları, efirə uyğun mesajları saxlayıb göndərəcək mənə. Bir şey qeyd edeyim ki, yəni birdən soruşarsınız kimdir filan, evlidir. Yəni qabaqcadan subaydır. Belə gözəl qız subay qalmaz. Yəni çox belə evlər yıxan qızdır yəni o zaman. Gözəlliyin başqa lazım. Bu bizim studiyamızdır. Bax, burada. Bu gördüyünüz sevimli mikrofondur. Sevimli belə. Sevimli. Sonra mikrofonu bir də belə eləyirik. Bu bizim pultumuzdur, pultumuz. Baxın, burada düzgün söhbətin nə bilim, şapqası, piribifqa, miribifqa, ziribifqa. Sonra burada bağzalı, arada keyfimə düşür, bağzalı verirəm burada. Deməli, bu gördüyünüz pultdur. Bunu aşağı salmaq olmaz, çünki efirin səsi kəsiləcək. Bu mikrofon aparıcının mikrofonudur, DJ-in. Bu qonaqların, yəni o mikrofonların, göstər onları, zəhmət olmasa. Bu gördüyünüz fon musiqisidir, filan, bəsməkan. Bunu veririk, sonra yarıda saxlayırıq. Bu telefondur, studiyaya kimsə zəng vuranda. Bunu basırıq dibinə kimi. Bu studiyanın kolonkalarıdır. Bir sözlə, burdan istədiyimiz mahnıları məsələn seçirik, qoyuruq. Seçməyə də bilərsən, avtomatik mahnılar gəlir. Uzun sözün qısası, burada elə də başa salınası bir şey yoxdur. Yəni, radioda işləmək arzusu olmayan bir adama maraqlı deyil. Burada bu klapka nə üçündür, bayaq bu nə üçündür. Təbii ki, amma izləyicilər arasında mən bilirəm ki, var ki, istəyirlər. Radioda işləsinlər. Kimsə, hansısa izləyicim də, məsələn, radioda çalışmaq istəyirsə, onsuz da o gələndən sonra bu videoda heç nə öyrənməyə ehtiyac yoxdur. Sadəcə elə belə göstərirəm. Gələndən sonra onsuz da bunları öyrənəcək. Canlı olaraq. Antep logosunu çək, zəhmət olmasa. Dəyərli dostlar, harasa 20 dəqiqədən sonra efir başlayacaq. O prosesi də mən sizə yəqin ki, 100% göstərəcəm. Yəni, ayrılmırsınız bizdən.
Düzgün Söhbət. Axşamınız xeyirli olsun, dəyərli düzgün söhbət dinləyiciləri. Studiyada mən Şəhriyar Nadir. 2 saat ərzində hər zamanki kimi mövzumuzu müzakirə eləyəcəyik. Dəyərli dinləyicilər, bugün də hər zamanki kimi maraqlı mövzumuz var. Başqalarının fikirləri ilə bağlı danışırıq. Başqalarının fikirləri sizin üçün nə qədər önəmlidir? Bəzi mental dəyərlər var ki, hal-hazır ki dövrdə onlar keçmir. Məsələn, mən özüm belə onlardan imtina edirəm. Deyirəm, məsələn, bu lazımsız bir şeydir. Çünki həqiqətən də imtina olunasıdır. Yəni, siz bilirsiniz söhbət hansı dəyərlərdən gedir, mental dəyərlərdən, bəzilərindən söhbət gedir. Hamısından getmir, mən mental dəyərlərin uzun sözün qısası tərəfdarıyam. Davam eləyirik, dəyərli dinləyicilər. Hal-hazırda mən öz radio proqramımı həm də çəkiliş eləyirəm. İnşallah yaxın zamanda YouTube kanalımda yayımlanacaq. Siz iş prosesini də görüntülü olaraq görəcəksiniz. Amma hal-hazırda dövran dəyişib, gənclərin psixologiyası başqa cürdür. Belə şeylər bir az keçmir. Yəni, bir müddətdən sonra boşanmalar filan belə şeylər olur. Məsələn, bax, mən bu adət ənənələrə hal-hazırda bir az qarşıyam. Hal-hazırda musiqi gedir, reklam fasiləsi oldu və musiqi gedir. Həmin ərəfədə də mesajlar gəlir. Mesajları filtrdən keçiririk. Sonra növbəti nədən danışacağım? Nədən söhbət eləyəcəm, onu planlaşdırıram və belə davam edir. 30 saniyədən sonra başlayıram. Düzgün söhbət davam edir. Hey! Davam edirik, dəyərli dinləyicilər. Studiyada mən Şəhriyar Nadir. Əgər önəmi olsaydı, indi ya xalam oğluna, ya da dayım oğluna ərə getmişdim. Şükür təhsilimi davam edirəm, özüm də subay sultan. Orada xalam oğluna, ya dayım oğluna deyirsə, 100% xanım yazıb bunu. Deməli, dostlar, hal-hazırda musiqi gedir. Sonra reklam olacaq, sonra yenə musiqi. Haradasa bizim bir 5-6 dəqiqə vaxtımız var ki, təbii ehtiyaclarımızı ödəyək, su içək. Salam, başqalarının fikrinə görə 33 yaşımda evlənib subaylığıma son verdim. Halbuki gül kimi həyat sürürdüm də. Qohum qonşu adıma söz çıxarmasın deyə evləndim. Çox heyif, Pərviz yazıb göndərim. Pərviz, sizin yəni kişi xeyləği olaraq adınıza nə söz çıxardacaqlar ki? Niyə söz çıxarsınlar? Hə, düzdür, çıxarda bilərlər. Yəni, bu bəzi insanlar var ki, onlardan nə desən gözləmək olar. Mən ümumiyyətlə dinləyicilərimin fikirlərini, bütün dinləyicilərimin fikirlərini hörmətlə yanaşıram. Bəzən olur ki, çox belə sərt olur, onda biraz belə mız qoyuram açıq. Nə yalan deyim. Hə, buyurun. Tanıdınız da yəqin, sizin neçəkəmindən qabaq mövcudunuz da ağlayıb qara sələm nələyidir. Hə, sizi tanımamaq olar, hətta məni də, mənim özümü də... Hə, özünüz sayınız, sizi də demədim sizi sıxmaq şərtinə. Aha. Nə səbəkmişimsə onu da demədim də. Hə, indi bu üzrxahlıq zəngidir, yoxsa münasibət bildirəcəksiniz mi? Yox, əlbəttə həm dedim onu deyim, həm də münasibətimi bildirmək istəyirəm. Aha, bir şey deyim, mən kimisə bağışlayıramsa, yəni mənim xətrimə dəyibsə, mütləq mənə nə isə bir şirniyyatdan, tortdan, zatdan almalıdır ki, onu bağışlayayım. Yəni, baxın da görün neyiniz. Problem yoxdur. Gözləyirəm, ha, səbirsiz deyirəm. Problem yoxdur. Siz məni salçana şokoladla qorxudursunuz. Sizə tosta qurbandı şokoladla. Təşəkkürlər, minnətdaram. Belə. Açığı elə danışdınız ki, valla mən indi fikirləşirəm, nə isə desəm, sonra... Mən... Deyin, demirəm. Qorxuram sizdən, valla. Yox, qorxmayın, deyin, valla. Yox, bir şey deyim, haqlısınız. Amma bəzi şeylər var ki, başqalarının fikirləri deməyin, bəzi dəyərlər var ki, əməl eləmək lazımdır. Başdan ayağa önəmsəməmək də doğru deyil. Təşəkkürlər, Mələk xanım. Çox sağ olun, maraqlı fikirləri idi, minnətdaram. Bizim daimi dinləyicimiz Mələk xanım idi. Həmişə belə pozitiv danışır, amma bir dəfə az qaldı belə elə əsəbləşmişdi, vallahi mən özüm qorxdum dedim, birdən də oradan telefondan çıxar, şabalağı vurar mənə, gəl görəsən, çox əsəbi idi. Sonra gördüm ki, yox, həqiqətən də mələk kimi xanımdır. Dəyərli dinləyicilər, mövzumuzu bir daha xatırladım, başqalarının fikirləri sizin üçün nə qədər önəmlidir, siz də yazın, göndərin fikirlərinizi. Sən də söhbətə qoşul.
Bizə zəng elə və ya WhatsApp-a yaz. Axşamınız xeyir. Anten FM sizə Naxçıvandan yazıram. Boy, Naxçıvandan yazılırsa belə oxuyaq da onu. Axşamınız xeyir. Anten FM sizə Naxçıvandan yazıram. Adım Turaldır. Siz də başqalarının fikirlərini nəzərə alıb mövzu qoyursunuz da. Deməli başqalarının fikirləri önəmlidir. Düz demirəm qardaş? Dinləyicilərin fikrinə uyğun olmayan mövzunu niyə qoyasız ki? Doğru deyirsən Tural qardaş. Tural qardaşdır, buradan Naxçıvana bol-bol salamlar olsun. Təşəkkürlər Tural. Sizə hələlik deyirəm, sağollaşmıram. Hələlik deyirəm, çünki sabah yenə görüşəcəyik. 18.00-dan 20.00-a qədər düzgün söhbət olacaq, maraqlı mövzumuz və maraqlı müsabiqəmiz olacaq. Özünüzə yaxşı baxın, görüşərik, hələlik. Dəyərli dostlar, verilişi yekunlaşdırdım. Amma çox təəssüflər olsun ki, kamera, məlum məsələ, biz 2 saatdır kamera yanıqdır. Yəni, mən söndürmürdüm kameranı. Ona görə də bateriyası tez öldü. Mən məcbur qalıb telefonla davam elədim. Məlum məsələ, bu videonu siz görəcəksiniz bir neçə dəqiqə. Amma mən 2 saat ərzində çəkiliş aparmışam. Nəysə, mən yekunlaşdırdım, artıq evə gedirəm. Deməli, studiyadan çıxanda mütləq işıqları söndürmək lazımdır. Bu bizim model prodüserimizdir. Yorulub yazıq. Yazıq bayaqdan telefonlara cavab verir. Yazıq ilan vursun səni. Ümid edirəm ki, video maraqlı gəldi sizə. Videonu bəyənin, fikirlərinizi mütləq yazın. Gələn dəfə hansı mövzuda video çəkim? Sizin fikirlər mütləq yəni önəmlidir. Sonra fikirlərinizi yazın, kanala abunə olun. Özünüzə yaxşı baxın, görüşərik. Hələlik. Bu telefon belətdir. Mən bura baxıram. Nəsə də özünüz bilirsiniz, texnologiya inkişaf eləyib, artıq hamının başı çıxır ki, mən bura niyə baxıram, bilirsiniz ki, mən monitora baxdığıma görə bura baxıram, ona görə baxıram. Boş-boş danışıram. Dəyərli dostlar, köhnə mövsüm yekunlaşdı, artıq yeni mövsümdəyik. Verilişimizin adı axşam 6-dır, mənim həmkarım, partnyorum, sonra naparnikim deyək. Naparnikim desək daha yaxşı olar, biz sənin partnyor deyilik. Partnyor hər cür mənada var da, Ələkbər. Yəni naparnik, naparnik. Naparnikim, Ələkbərdir. Bundan sonra fikrim. Axşam 6 verilişi olacaq, həftə içi hər gün. Birinci gündən 5-ci günə qədər yani. Saat 18-dən 20.00-a qədər maraqlı bomba zarafatlarla, yəni qarantiya verirəm, Ələkbər buradadır çünki, bomba zarafatlarla bizi dinləyə bilərsiniz sadəcə, əylənə bilərsiniz. Buyur, Ələkbər müəllim. Dinləyə bilərsiniz, yox, dinləməlisiniz, əziz Şəhriyarın dostları. Çünki Şəhriyar olan yerdə hər şey necə olacaq? Gül bitər. Kim? Şəhriyar olan yerdə gül bitər. Hər şey yaxşı olacaq. Hər axşam birinci gündən 5-ci günə qədər biz sizi gözləyirik. Biz sizi əyləndirəcəyik. Masaj zad olmayacaq amma. Olar gedim yeməyə. Buyur. Çox sağ ol.